Podiumun təbrik ol xanımları düşündüm ki, niyə də 54-64 ölçü giyən xanımlarımız zövqlə giyinməsin. Elə sırf sizlər üçün belə bir yay lookları hazırladım ki, hansı ki rahatçılıqla çox dəbdədir bu enli palazzo formada cins şalvarlar. Özəlliklə trend giyən xanımlar üçün mən də düşündüm Podium xanımlarımız da heç vaxt dəbdən geri qalmaz. Onun üçün də sizlər üçün belə bir gözəlliklər təqdim edirəm. İlk təqdim etdiyim modelimiz pambıq cins şalvardır enli, palazzo formada və üzərinə ipək atlasdan belə bir gözəl bluz seçdim kaprizdən. Tunikdir. Tunikimiz, baxın, rəng çalarları özündən gözəl, kəpənək dekoru aranj belə bir tonda və aranj düymələrlə. Çox zövqlü bir lookdur. Yaxınlaşıb Primerkaya dəvət edirəm hər birinizi bu gözəl geyimlərə. Növbəti modelə keçid alaq. Pambıq, al əlvan, cins köynək, cins pambıq əl alvan, gözəl pambıq köynək, cins şalvarla kombin edirəm sizin üçün. Belə bir beli rezinli, enli, böyük ölçülü şalvarla, belə bir bişmiş cins deyirlər, əvvəllər varyonlu varyonka deyərdilər. Bax, elə bir stildə pambıq şalvardır yay üçün, beli rezindir və belə bir gördüyünüz kimi qəhvəyi saplar olduğu üçün üzərinə belə bir al əlvan köynəyi seçdim xanımlar. Baxın, nə gözəl bir yay lookudur. İsti yay günlərində kilolu xanımlarımız dəblə, zövqlə giyinəcək podiumdan bu gözəllikləri. Həm də belə deyərdim ki, əhvallarına rəng qataraq biraz da yaşlarını gənc göstərəcək bir modellər təqdim edirəm. Hansı ki, hər zaman qeyd edirəm, 10 yaş cavanlaş bir modellərdir və belə bir tünt, daha böyük ölçü, 50-60 ölçü aralığında gözəl bir şalvar seçim etdim kilolu xanımlarımız üçün. Burada isə biraz tünt rəngə üstünlük verdim. Material belə bir axımlı, gözəl bir tensil parçadan hazırlanıb, bel rezindir. Ümumiyyətlə şalvarları açmıram. Açılsa biləsiniz ki, gəlin elə açın, baxın ki, nə qədər genələn və nə qədər böyüyən bir şalvar modellərini görmüş olursunuz. Bax, belə bu formada. Belə bir tünt, gözəl kaprizin köynəyi ilə tanış edim sizi. Və bu köynəyi ilə də bu şalvar çox gözəl bir ahəng yaradacaq. Primerkaya buyurun, gəlin, hər birinizi dəvət edirəm. Və keçək növbəti modelə, əziz xanımlar. Növbəti modelimiz isə yenə də belə bir Darkman-dən super şalvar seçdim. Bizim ən sevilən şalvar modelimizdir bu. Enli, bol biçimdə, tensil parçadı pambıq. Belə bir gözəl, axımlı, bol biçimdə şalvardır. Və üzərində belə bir dekor var. Önündə belə bir dekor var, gözəl bir modeldir. Bu şalvara nə seçmişəm? Belə bir tunika seçdim ki, zövqlü görünsün. Bunlar mənim seçimimdir. Siz istəyə zövqə görə modeli dəyişə bilərsiniz. Məsələn, bu şalvara siz bu köynəyi də seçim edə bilərsiniz. Çünki burada hər biri bir-birinə çox uyum sağlayır. Bir-birinə uyumlu kombinlərdir. İstəyə zövqə görə hansı ilə istəsəz giyinərsiniz. Amma məncə, mənim sizə təqdim etdiyim kombinlər daha da bir-birinə tam oturmuş oldu. 50-60 ölçü, elə gənc kilolu xanımlar. Heç fərq etməz yaşın. Nə fərqi var ki? Əsas odur, podium zövqlü giyinin, təbiətiniz zövqünüzə, giyiminizə yansın. Onun üçün də mütləq yolunuzu podiumdan salın, gözəlliklərlə aşıb daşırıq.